Videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Bakıda yaşayış binasında yangın hadisəsi olub. Bu barədə oku24.com Fövqəladə Hallar Nazirliyinin istinadən xəbər verir. Yangın zamanı bir nəfər yangın söndürənlər tərəfindən xilas edilib və tüstüdən zəhərlənmə diaqnozu ilə təcili və təxirə salınmaz tibbi yardım stansiyasının həkim briqadasına təhvil verilib. Mənzil yangından mühafizə olunub. Yangın yangından mühafizə bölmələri tərəfindən söndürülüb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.